Tikinti işleri gedən ərazidə ağaclar hasar alınıb, əksəriyyəti isə quruyub. Suraxan rayonu ərazisində yaşayış binasının tikildiyi ərazidə ağaclar hansı səbəbdən quruyub, bu barədə növbəti sujetdə. Yeni Günəşli qəsəbəsi Abbas Fətullayev küçəsindəyik. Burada mənzil tikinti korporativi tərəfindən tikinti işləri aparılan zaman ağaclıq hissə hasara alınıb. Ancaq bilinməyən səbəblərdən hasara alınan ağacların əksəriyyəti quruyub. Ərazidə tikinti işləri Liman MMC şirkəti tərəfindən aparılır. Hasara alınan müxtəlif növdə şirkətlərindən hazırda demək olar ki, əsər alamət qalmayıb. Ağaclar arasında bəzilərinin budandığının da şahidi olduq. Yerdə qalan 1-2 ağac da artıq ömrünü təhvil vermək üzrədir. Ağacların hansı səbəbdən quruduğunu öyrənmək üçün ərazini hasara alan tikinti şirkətinə müraciət etdik. Şirkətin əməkdaşı əvvəlcə rəhbərliyi ilə danışıb açıqlama verəcəyini desə də, sonradan bununla bağlı danışmaqdan imtina etdi. Rəhbərlik yoxdur burada. Danışdım, zəng elədim, gəlməyəcək bura. Bəs bu ağacların qurumasına səbəb nə oldu? Söz soruşur da sizdən. Qurumasına səbəb nə oldu? Mən bilmərəm, mən səlahi fəhliyəm. Ya ərazidə sizdə daim olaraq. Yığışdır da, qardaş. Məsələ ilə bağlı Ekologiya və Təbii Sərvətlər Nazirliyindən isə bildirildi ki, sözü gedən ünvanda araşdırma aparılıb. Təbiətə dəyən ziyanın hesablanaraq məsələyə hüquqi qiymət verilməsi üçün akt tərtib edilib və Baş Prokurorluğa göndərilib. Elnur Teymuroğlu, Əkbər Əlizadə, Əli Ələkbərov, ATV Xəbər.